Bugün biz uşaqlıq boynu eroziyası diagnozu və müalicəsi haqqında söhbət aparacağıq. Odur ki, xanım tamaşaçılarımız ekrana daha yaxın əyləşsin. Əgər bu xəstəliklə bağlı suallarınız varsa, əminəm ki, bu verilişdə bütün suallarınıza cavab tapacaqsınız. Və qonağımız Bioloji Təbabət Klinikasının ginekoloğu Gülnar İbrahimovadır. Xoş gəldiniz. Sağ olun, Gülnar xanım. Xoş gördük. Əziz tamaşaçılar, Bioloji Təbabət Klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi Metro stansiyasının yaxınlığıdır. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070-də də yığa bilərsiniz. Gülnar İbrahimova ginekoloq 2000-2006-cı illərdə Azərbaycan Tibb Universiteti Müalicə İşi Fakültəsi, 2006-2008-ci illərdə Seçanov adına 1-ci Moskva Tibb İnstitutu Mamalı Ginekologiya ixtisası üzrə kliniki ordinatura diplomunun təsdiqi və iş təcrübəsinə gəlincə 2015-2020-ci illər arası Mərkəzi Dəmiryol Xəstəxanası Mamalıq Ginekologiya Şöbəsi Həkim Mama Ginekoloq və 2011-2015-ci illərdə isə Göyçay Rayon Xəstəxanası Həkim Mama Ginekoloq 2020-ci ildə isə, yəni hazırda 2020-ci ildən hazıra qədər isə Bioloji Təbabət Klinikasında həkim mama ginekoloq kimi fəaliyyət göstərir və onu da qeyd edelim ki, həftədə bir dəfə həftənin 3-cü günü Göyçay Bioloji Təbabət Klinikasında olur həkimimiz. Göyçaydə və ətraf bölgələrdə yaşayan izləyicilərimiz bugünkü mövzu ilə bağlı və hər hansı həkiminizlə bağlı narahatlıqlarınız varsa yaxınlaşa bilərsiniz. Pasiyent qəbul edir. Həftənin 3-cü günü Göyçayda olur həkimimiz. Beləliklə başlayaq mövzumuza. Xoş gəlmisiniz. Təkrar xoş gəldiniz Gülnar xanım. Qadınları çox narahat edən problemlərdən biridir və ən sıx rast gəlinən xəstəliklərdən biridir. Öncə istərdim ümumiyyətlə uşaqlıq boynu eroziyası haqqında ümumi bir məlumat verərdiniz. Bu nə xəstəlikdir? Uşaqlığın boynu eroziyası əslində bu çox, belə deyək, 3 növ olur. Həqiqi eroziyalar var, yalancı eroziyalar var və uşaqlıq boynunun displaziyaları, yəni xərçəng yönü xəstəlikləri var. Adi baxışda bunların hər biri qırmızı şəkildə görünür və qadınlar səndə qızartı var, eroziya var deyə həmən qorxub yandırtmağa qaçırlar. Əslində bu belə deyildir. Mütləq olaraq oradakı qızartı patologiyadırmı, müalicə ehtiyacı varmı, yoxmu bilmək üçün daha ətraflı müayinə olunmalıdır. Yəni güzgü müayinəsi ilə səndə eroziya var sözü deyə bilmərik. Məsələn, pseudo eroziyalar var. Bunun səbəbi adətən iltihab olur. İltihab əleyhinə müalicədən bir həftə 10 günə tamamilə keçib gedə bilir. Yaxud da ki, orada uşaqlığın displaziyaları var, yəni xərçəng yönü xəstəlikləri. Bu isə bir bəladır. Hər il dünyada 600 minə qədər qadın uşaqlı boynu xərçənginə tutulur və bunlardan təxminən yarısının həyatını xilas etmək olmur. Niyə? Çünki bu tamamilə şikayətsiz keçir, heç bir əlamət vermir. Hər hansı bir əlamət ortaya gələndə isə artıq çox gec olur. Yəni, qarşısını almaq mümkün olmur. Buna görə tək çarə vaxt aşırı müayinədən keçməkdir. Çünki uşaqlıq boynu, xərçəngi 1 ilə, 2 ilə, 5 aya, 3 aya yaranmır. Bunun üçün uzun illər lazımdır. Yəni 5 il, 7 il, 10 il, belə bu qədər böyük bir vaxt lazımdır. Əgər qadın normal şəkildə ildə bir dəfə tək güzgü müayinə deyil, pap simir, papilloma virusmu, kolposkopiyamı, ultrasəs müayinəmi, yəni ətraflı müayinədən keçərsə, o uşaqlıq boynu xərçənginə yoluxmaz. Çünki uşaqlıq boynunda görünən hər qızartı müalicə tələb eləmir, hər qızartı da xərçəng deyildir. Elə qızartılar var ki, doğumdan sonra yaranır, bunun heç müalicə eləmir, bir ömür qadını izləyir. Elə qızartılar var ki, araşdırırıq, kökündə dayanır, iltihabi prosesdir, iltihab əleyhinə müalicə gedir, proses geriyə sovrulur. Bəzi qızartılar isə müayinədən sonra məlum olur ki, dediyim kimi displaziyadır, həmən qarşısı alınmalıdır ki, daha ağır mərhələlərə keçməsin. Yəni, bunu vurgulamaqda məqsədiniz odur ki, yəni xanımlar qorxmasınlar ki, əgər qızartı varsa, o deməkdir ki, bu xərçəng olacaq. Daha ciddi olmaya da bilər. Yəni, insanlar xərçəng olacaq deyə qorxub mu müayinəyə gəlmirlər? Yox, dediyim kimi, hər qızartı müalicə tələb eləmir. Elə qızartı var, məsələn, baxırıq, deyir, bu ektopiyadır, ektropiyadır. Çünki uşaqlıq boynunun
belə deyək, servikal kanalın içi silindrik epiteldən ibarətdir. Tək qatlı silindrik epitel. Onun rəngi zaten qırmızıdır. Xarici qat ektopiya, xarici qatı isə ektoserviks isə çox qatlı yastı epitel olduğu üçün orada qızartılıb sahə yoxdur. Doğum etmiş qadınlarda, hormonal pozğunluğu olan qadınlarda, xüsusən gənc xanımlarda silindrik epitel, həmin o qızartılı sahə ektoserviksə doğru yerini dəyişir və baxanda qırmızı eroziya kimi görünür. Biz müayinədə, kolposkopiyada yaxud pap simirdən sonra deyirik xanımlara ki, bu ektopiyadır, ektropiyondur, bu qızartı uzun illər, bəlkə bir ömür, hər ginekologsa baxdığında sizdə qızartı var, sizdə eroziya var sözü deyə bilər, amma bunun müalicəyə ehtiyacı yoxdur. İldə bir dəfə, yaxud 3 ildə bir dəfə, o da xanımın vəziyyətinə uyğun deyirik neçə ildən bir, yaxud 5 ildə bir dəfə müayinə olunun, rahat həyatınıza davam edin. Çünki ektopiya və ektropion normal qızartılar sayılır. Yəni, o adi baxışla nə demək istəyirəm? Yəni, hər qızartı müalicə tələb eləmir. Yaxud hər qızartıya səndə heç nə yoxdur, narahat olma sözü demək olmaz. Bunun üçün daha ətraflı araşdırmalara ehtiyac vardır. Qeyd etdiyiniz kimi, güzgün müayinəsi vasitəsilə aşkara çıxır qırmızı olub-olmadığı uşaqlıq boynunun və bu çox sadə bir müayinədir. Amma təəssüflər olsun ki, xanımlar bu sadə müayinəyə getməyə belə tənbəlik eləyirlər. Elə qadın var ki, həyatında 20 il bundan öncə bir dəfə güzgün müayinəsi olmuşam deyir, getmirlər. Amma vaxtaşırı sizin də qeyd etdiyiniz kimi, gələcəkdə baş verə biləcək ciddi fəsadların qarşısını almaq üçün vaxtaşırı bu müayinələrə getmək lazımdır. Və biz qadınlar qızarıqlıq deyən kimi ilk ağlımıza eroziya gəlir. Yəni, hamının bildiyi eroziyadır. Qırmızıdırsa deməli eroziyadır. Mən o sual vermək istəyirdim Günar xanım. Eroziyanın bu qırmızı rəngdən başqa hansı əlamətləri var? Yəni, tək əlaməti qırmızı olmaqdırmı, yoxsa başqa şikayətlər də verir? Dediyim kimi, eroziya termini çox da doğru səslənmir. Qırmızı uşaqlı boynunda yara kimi deyək. Uşaqlı boynunda olan dəyişikliklər heç bir əlamət vermir. Əgər orada infeksiyon proses varsa, təbii ki, qadın ona uyğun xarakter alı şikayətlər eləyə bilər. Axıntı mı, göynəmə mi, yanğı mı bu şikayətlər verə bilər. İnfeksiyon proses yoxdursa, heç bir əlamət vermir. Axıntı da olmur, Günar? Ola bilər ki, qadında papilloma virusun onkogen tipi var, orada displaziya yaradıb. Displaziyanın da 3 mərhələsi var, 1, 2, 3, ondan sonra artıq xərçəng mərhələsidir. Hətta bu 3-cü mərhələsi var və qadının heç bir əlaməti yoxdur. Yəni, bununla rastlaşmışıq. Bu qədər səssiz xəstəlik. Çox səssiz, çox lal gedən bir xəstəlikdir. Və yeganə deyərəm xərçəngdir ki, uzun illər öncə diaqnozun qoymaq olur ki, burada uşaqlı boynun xərçənginin yaranma riski var. Və qarşısını almaq mümkündür, əgər qadın müayinəyə gələrsə və dediklərimizi edərsə, tamamilə qarşısı alına bilən xərçəngdir. Yəni, son illər Dünya Sağlığı Örgütü hətta deyir ki, artıq uşaqlı boynu xərçəngi tarixə qovuşmalıdır. Bütün qadınları müayinəyə almaq lazımdır, bütün qadınlara papilloma virusu yoxlamaq lazımdır, bütün qadınları ailə qurmazdan öncə papilloma virusa qarşı peyvənd etmək lazımdır ki, bu xəstəlik yer üzündən yığışılsın. Yəni, bu qədər mümkündür. Sadəcə olaraq qadınları müayinəyə cəlb etmək lazımdır ki... Yəni, bir sözlə papilloma virusunun müalicəsi var. Belə deyək, papilloma virusa qadın yoluxubsa, birinci onu deyim, papilloma virusunun 200-ə yaxın növü var. Bunun onkologiya yaradan növləri var, bir əlamət verməyən növləri var, yaxud da zilə bənzər səpkilər, kandilom yaradan növləri var. Kandilom yaradan növlərinə qadın yoluxarsa 6-11 həmən gəlir. Çünki o kandilom yaranır, zihil yaranır, orada bir yanğı, göynərti, bir narah, diskomfort verir, bir törəmə kimi görür orada, zihil kimi görür, gəlir. Onu müayinə eləyirik, müalicə eləyirik. Bu Yox. Növü xərçəngi yarada bilərmi? Necə? Bu növü xərçəngi yarada 6-11-ci tipləri zihil yaradır. Xərçəng yaradan tipləri digər tiplərdə ən çox da, ən riskli tipi isə 16-18-ci tipləridir. Digər xərçəng yaradan tiplərində isə qadın müayinəyə gəlmir, heç bir əlaməti də olmur. Amma vaxtında gələrsə, biz o tiplərdən birini aşkarlayarıqsa, o zaman qadını akademik təbabətdə bunun müalicəsi yoxdur. Yalnız immun sistemi qoruyuruq, immun sistemi qaldırmaq tövsiyələri veririk, yerli olaraq digər infeksiyalar varsa onları yoxlayırıq, infeksiyanı müalicə edirik ki, yerli immun sistemi yüksəlsin. Çünki hər papilloma virusa yoluxan xərçəng olacaq demək deyil. Papilloma virusa qadın yoluxubsa, 95% halda bədən bunu kənarlaşdırır. 5% qadında bu persistensiya eləyir, qalır və xərçəngə gətirib çıxardır. Və bu qadınlar hər papilloma virusa yoluxan xərçəng olacam deyib qorxmasın. Sadəcə yenə də tövsiyələrə qulaq asmaq lazımdır.
İnteqrativ tipdə isə biraz fərqli yanaşırıq. Biz bu zaman nə edirik integratif tipdə? Bizim onu virus bədəndən qovmaq üçün drenaj orqanlarımız var. Məsələn, qaraciyərdir, böyrəklərdir, selikli qişalardır. Bunların drenaj sistemi integratif tipin dərman preparatları ilə drenaj orqanların fəaliyyətini aktivləşdirib həmin virusun qovulmasına biraz daha yardım edirik. Amma sırf virusu məhv edəcək dərman yoxdur. Digər viruslarda olduğu kimi papilloma virusda da yoxdur. Yenə dediyim kimi drenaj sistemi aktivləşdirəriksə, deyilən diyetə əməl olunarsa, digər infeksiyalar varsa, onların müalicəsi gedib aradan qaldırılarsa, bədən papilloma virusu kənarlaşdıra bilər. Neytrallaşdırır birinə. Bəli. Və uşaqlı boynunda displaziya aşkarlayarıqsa, kolposkopiya eləyib oradan biopsiya alırıq. Biopsiyada displaziyanın hansı mərhələsidir, ona uyğun müalicə taktikası təyin olunur. Təəssüflər olsun ki, hələ də xüsusən də bölgələrdə məndə eroziya var deyib tamponlardan çox istifadə olunur. Hətta dəfələrlə olub qadınlar gəlib, doktor, axı mən neçə ildir tamponu istifadə edirəm, müalicəyə gedirəm, niyə bu məndə qalıb? Özləri ev şəraitində tampon hazırlayırlar, Günar xanım. Yəni bunun, baxın, tampon eləyirlər, xüsusi məlhəmləri qatırlar bir-birinə. İnfeksiyanı məhv etmək üçün də. Yəni tampon eroziya nə edəcək? Xüsusi məlhəmləri bir-birinə qatmaq əvəzinə fərqli yerli müalicə metodları vardır. Tərkibində məlhəmlərin qatışığı hazır şəkildə apteklərdə satılır. Bilirsiniz, bir var xalq təbabətindən istifadə edələr, yaxud müəyyən akademik olmayan tibbə aid hansısa bir vasitələrdən istifadə edərlər. Yəni, dərman vasitəsi olmasın. Biri də var ki, amma bütün halda aptekdə satılır da. Ən azı bilirsən ki, bitki tərkibli olsa aptekdə satılır. Bunu hansısa bir şirkət hazırlayır. Biri də var ki, ulduz, ev şəraitində özləri üçün tampon hazırlayırlar. Yəni, özləri tampon istehsal edirlər dırnaq arası və ondan istifadə edirlər. Yəni. Nə qədər sirildi onu hətta istifadə edirlər. Hətta təəssüflər olsun, telefonla zəng vurub yardım istəyirlər, şikayətlərin deyirlər. Biz deyəndə ki, axı sizi görməmişik, müayinə etməmişik, diaqnozu bilmirəm, necə sizə yardım edeyim? Yəni, hər göynəmə göbələk deyil, yəni, hər axıntı infeksiya deyil. Yəni, o zaman da bir küskünlük yaranır. Bəli. Düşünürlər, niyə görə həkim mənə yardım etmədi? Yəqin, başqa bir məqsədi umacağı var, başqa bir məqsədi var. Yəni, amma yenə də deyim, əvvəlki illərə baxanda bunlar biraz azalıb. Hələ bu ginekologiyada, görün dermatoloqlar nələr çəkirlər. Yəni, dermatoloqlar onlara yaralardır, dərinlə bağlı hər hansı bir dəyişiklik gözlə görürlər, fotosunu çəkib atırlar. Hətta mən bilirəm, bəzi həkimlər nədən şikayət edirlər? Pediatrlar, uşağı öskürdür, ana səsini yazır, həkim atır ki, səsini dinlə, təyin elə, bunda nə xəstəlik var. Ginekoloq nə eləsin? Yəni, nə şəkil çəkib göndərə bilməzlər sizə? Yəni, nə eləyə bilər də? Bir ginekoloq necə kömək eləsin telefon vasitəsilə, əgər o xəstəni müayinə etmirsə, yəni görmədiyi bir orqanı necə təyin edə bilər, necə diaqnoz qoya bilər? Bəs eroziyanın dəqiq diaqnozu necə qoyursunuz? Deyək ki, bir pasiyent sizə yaxınlaşdı, güzgü müayinəsi etdiniz, eroziyadan şübhələndiniz. Diaqnozu necə qoyursunuz? Yəni, eroziya olub-olmadığı necə dəqiq etdiniz? Dünya Sağlıq Örgütünün dediyi tövsiyələrdən gedirik. 21 yaşı olmuş və ailə qurmuş hər bir qadın pap simir analizi verməlidir. Hər bir qadın 3 ildən bir. Əgər papsimir analizində heç bir dəyişiklik çıxmazsa, ilk analizdə hər şey normal çıxarsa və qadının 21 yaşı varsa, 30 yaş altındadırsa, o zaman deyirik, 3 ildən bir bu analizi təkrarlayın. Başqa narahatlığa gərək yoxdur. Əgər qadın 30 yaş üstüdürsə, papsimir analizdən əlavə mütləq olaraq papilloma virusa baxılmalıdır. Əgər papsimir və papilloma virus analizləri hər ikisi təmiz gələrsə, bir patologiya aşkarlanmasa, 5 ildən bir müayinəyə çağırırıq. Yox, onların hər hansı birində bir dəyişiklik aşkarlanarsa, kolposkopiya müayinə edirik. Kolposkopiyada uşaqlıq boynu müayinə olunur, tam zədələnmiş nahiyədə millimetrlik ölçüdə biopsiya alınır. Yəni, bir parçasını götürürsünüz. Çox millimetrlik. Biopsiya alınır, histoloji müayinəyə göndərilir və diaqnoz bununla təsdiqlənir. Orada xərçəng önü proses hər hansı mərhələdə aşkar olunarsa, o mərhələyə uyğun, ona uyğun müalicə təyin olunur. Yenə də deyirəm, xərçəng önü prosesi dayandırmaq mümkündür. Onu xərçəngə keçməyə qoymuruq, o mərhələdə dayandırılır. Bir də məndə eroziya var deyib, yandırmaq istəyirəm deyib, gedirlər diatermo koaqulyasiya elətdirirlər. Bu da tarixə qovuşdu deyə bilərik. Çünki diatermo koaqulyasiyadan sonra... Amma bölgələrdə hələ də o üsuldan istifadə edirlər Günar xanım. Çünki qiyməti çox münasibdir. Qiymət münasib olduğuna görə biraz insanlar qaçır o münasib qiymətə.
Diatirma koaqulyasiyadan sonra servikal kanalın stenozu yaranır. Çox ciddi çapıqlar yaranır. Yeri çox gec sağalır. Uşaqlıq boyunun endometriozu yaranır. Bundan sonra hər kontakt, cinsiyyəli ilişkidən sonra, kontakt müdaxilədən sonra qanlı ifrazat şikayeti ilə gəlirlər. Menstruasiyanın zəifləməsi, menstruasiyanın olmaması, yaxud hamilə qala bilməmə şikayeti ilə gəlirlər. Ona görə diatirma koaqulyasiya tövsiyə olunmur. Daha çox radiofrekans, lazer vaporizasiyalardan. Bu haqda o zaman məlumat verərdiniz. Düzdə terminoloji olaraq tək-tək onları sadalayırsınız. Bir də tamaşaçılarınıza izah edərdiniz hər biri haqqında. Uşaqlıq boyunu displaziyalarında, kandilomalarda biz klinikada radiofrekansdan istifadə edirik. Bizim istifadə etdiyimiz radiofrekans Elman şirkətindir. Çox güclü, çox sürətli sağalma verir. Heç bir çapıq qoymur. Ondan nədən sonra ibarətdir Gülnar xanım? Radiofrekans aparatı, prosedur həmin nahiyənin müalicəsi 10-15 dəqiqə vaxt alır. Təkrar müdaxiləyə ehtiyacı olmur. Günlərlə gəlib getməyə ehtiyacı olmur. 2 həftəyə tamamilə sağalma verir. Özündən sonra heç bir çapıq qoymur. Radiofrekansdan sonra hətta qadınları təbii doğuş rahatlıqla, digər məsələn diatermadan sonra təbii doğuş mümkün olmur. Adətən uşaqlıq boyununda açılma yetmir, hamilə qalsalar belə məcburən keysəriyyə götürürlər bunları. Doğum zamanı uşaqlıq boyununda cırılma ola bilər. Radiofrekansda bunların heç biri olmur. Bir də nə deyəcəkdim? Bir də ailə qurmayan qadınlara qorunmada bunu unutdum demədim. Peyvənd önərilir. Mütləq olaraq 9 yaşından etibarən qızları və oğlanların hər ikisini papilloma virusa qarşı peyvənd etmək lazımdır. Çünki papilloma virusun keçmə yolu sübut olunub, keçmə yolu cinsəl yoldur. Ona görə nigahdan öncə peyvənd olunmalıdır. 15 yaşa qədər uşaqlara 2 doza, 15 yaşdan yuxarı uşaqlara 3 doza olunur həmin peyvənd. Və bir də sual vermək istəyirəm bununla bağlı. Bilmirəm nə dərəcədə doğrudur, yanlışdır. Deyilənə görə qoruyucular, hamiləlikdən qoruyucular papilomanın keçməsinin qarşısını almırlar. Bilmirəm doğrudur, deyilir. Yəni insanlar bariyer kontrasepsiyalar, cinsi əlaqə zamanı istifadə olunan qoruyucular papiloma virusunu qorumur. Yəni papiloma virusu o qoruyucudan yenə keçir. Papiloma virus adi toxunmaqla belə yoluxa bilir. Ona görə bariyer kontrasepsiya papiloma virusdan tam olaraq qorumur. Papilloma virusdanın, dedim yenə də, qorunmanın ilk yolu peyvənddir. İkinci yolu papsimir, yəni bu uşaqlıq boyununda patologiya, xərçəng yaranmasın deyə yolu. Papsimirdir, papilloma virusdan müayinədir, kolposkopiya olunmaqdır. Yəni bunlardır. Əgər bunlar aşkarlanıbsa, artıq xanımı nəzarətə, müalicəyə cəlb eləməkdir ki, daha ağır mərhələrə keçməsin. Yəni Gülnar xanım, bu peyvəndə edənlər var bizdə? Əlbəttə var. Artıq maariflənən xanımlarımız çoxdur gərçəkdən. Yəni 5 il, 6 il əvvəlki vəziyyət deyil. Maariflənmiş xanımlarımız çoxdur. Peyvəndi hətta uşaqlarını belə cəlb eləyənlər çoxdur. Bir də düşünürlər daha çox qızları elətdirək. Mən deyirəm həmişə ki, qızlarla bərabər mütləq oğul anaları, oğlanlarını peyvənd etdirsinlər. Çünki bu virusu yayan adətən oğlanlardır. Qızlar ailə qurana qədər bu virusa yoluxa bilməzlər. Ailə qurduqdan sonra yoluxurlarsa, hardan yoluxdular? Həyat yoldaşlarından yoluxdular. Və bu virusun ən çox yayılma səbəblərindən biri qeyd etdiniz ki, cinsi yoldur təbii ki və daha çox yayılma səbəblərindən biri bir neçə partnyorun olmasıdır. Yəni, cinsi partnyorları çox olan adamların bu virusa yoluxma riski də çox yüksək. Sigaret çəkən xanımlarda da risk yüksəkdir. Cinsi partnyoru çox olan xanımlarda, erkən cinsəl ilişkiyə başlayan xanımlarda, həyat yoldaşının partnyoru çox olan xanımlar belə buna daha risklidirlər. Və papilloma virus təkcə uşaqlıq boynunda deyil, qırtlaq xərçəngi də yaradır. Son zamanlar daha çox rast gəlinənlərdən biridir. Ana xərçəngi yaradır, qırtlaq xərçəngi yaradır, vulva xərçəngi yaradır. Və ən böyük bəlası isə lal keçməsidir. Peyvəndlər necə olur? Çünki bizdə adətən deyirlər, bir Hindistan peyvəndləri var, bir Avropa peyvəndləri var. Bəzən onun arasında da biz seçim edirlər. Çünki Hindistan peyvəndləri qiyməti daha münasib olur. Hansı ülkənin istesi olan peyvəndləridir? Bunun istifadə etdiyi bir şirkət var, qardasil peyvəndlərinin. Sadəcə 4-lü və 9-lu peyvəndlər var. 4-lü peyvəndlər yalnız 4 virusa qarşı qoruyur.
4 tipinə qarşı, daha doğrusu 6-11-ci tiplərə, 16-18-ci tiplərə qarşı qoyulur. Yəni daha çox zeyil yaradan tiplərə və uşaqlı boyunda daha riskli xərçəng 16-18 tiplərə. 9-lu peyvənd isə 9 tipə qarşı qoruyur. Onların da içində yenə zeyil yaradan tiplərə qarşı qoruyur və əlavə olaraq 7 tip xərçəng yaradan 7 tipə qarşı qoruyur. Əlbəttə ki maddiyyat əl verərsə 9-lu tipə qarşı olunmaq daha yaxşı olar ki, daha çox tipdən qorunmuş olsunlar. Amma olmasa belə, ən azından 4-lünü belə olunmaq məsləhətdir. Ən azından heç olmasa bu viruslardan özümüzü qoruyaq. Bir də bəzi peyvəndlər var, onlar bir neçə dəfə vurulur, qəbul olunur. Bəs bu peyvənd necədir? Dedim, 15 yaşa qədər 2 doza olunur, 15 yaşdan yuxarı xanımlara isə 3 doza olunur. Yəni 3 dəfə bəs edir ömürlük immunitet yaratması üçün? Bəli, qoruyur, bir dəfə olunur. 2 doza 6 aya ümumiyyətlə tam doza tamamlanmalıdır. Yəni 15 yaşa qədər bir doza olundu, 6 ay sonra ikinci doza olunur. 15 yaşdan yuxarı isə bir doza olunur, 2 ay sonra ikinci doza olunur. Ondan da 4 ay sonra üçüncü doza olunur və tamamlanmış hesab olunur. Və bu qoruyur. Bir xanımı da qoruyur. Artıq Avstraliyada sübut olunub ki, uzun illərdir bütün hər kəsi peyvənd eləyirlər. Uşaqlı boynu xərçəngi sıfıra enibdir. Artıq kimsə də aşkarlanmır. Bir neçə ildir Türkiyədə bu metoda keçibdir. Hər kəsi peyvənd deyirlər. Nəticəsini gözləyirik. Onlar kaş dövlət hesabına olar. Önəmli bir yəni xəbərdir məncə. Anası dövlət məsələlərində ödənişsiz olsaydı. Bir də xanımlara tövsiyəm nədir mənim? Dediyim kimi, papilloma virus immun sistemi yaxşı olduğu halda bədən onu kənarlaşdırır. İmmun sistemi zəiflədən nədir? Birinci yerli immun sistemi zəiflədən infeksiyalardır, cinsəl yolla yoluxan infeksiyalar. Ümumiyyətlə, cinsəl ilişki yaşayan qadın ən azı, yaxşı olar 6 aydan bir, yox 6 aydan bir getmirsə, ildə bir dəfə cinsəl yolla yoluxan infeksiyalara qarşı müayinə olunmalıdır. Çünki bu infeksiyaların bəzisi, yəni dediyim kimi, əlamət verir, bəzisi vermir. Yaxud bəzən qadın o qədər axıntı ilə həyatını keçirdib ki, düşünür ki, bu normal bir haldır. Yaxud da olur, illərlə gedirlər aptekdən öz yanlarından şamlar alırlar, istifadə eləyirlər və gəlirlər, doktor, mən neçə vaxt eləyirəm, çox da vəziyyət düzəlmir, səbəb nədir? Çünki artıq o qədər ki, kör-körənə müalicə eləyirlər, bir infeksiyanı tam öldürməmiş, biraz azaldırlar, düşünürlər, sağaldıq müalicəni dayandırırlar. Yaxud nə infeksiya olmadığını bilmədən kör-körənə müalicə alırlar, o infeksiyaya təsir edən dərman olmur istifadə etdikləri. Yəni, o infeksiya xronikləşir və yerli immun sistemi aşağı salır. Mən təcrübəmdə görmüşəm, o qədər ağırlaşmış uşaqlı boynu iltihablaşmış, servisit, kolpit ağırlaşmış halda ki, əlbəttə ilk baxışdan uşaqlı boynu xərçəngi görüntüsünü verirdi. Təbii ki, belə olduğu halda həmən elə demirik, ilk olaraq iltihab əleyhinə bir həftə müalicə olunub, təkrar bir də baxılır. Bəzən hətta o qədər iltihab olur ki, uşaqlıq boynunu güzgün müayinəsində görə bilmir ginekoloq. Görə bilmirik, qanama olur, bəzən olur ki, qanamadan görə bilmirik. Yəni, bir həftə müalicədən sonra baxırıq ki, hər şey yaxşıdır. Bir də olur bizdə nə? Qadın düşünür ki, mən uşaq artıq dünyaya gətirməyəcəm, daha mənim ginekoloqla bilişim bitdi. Bir böyük bəlamız budur. Digər böyük bəlalardan biri nədir? Artıq mən cinsəl ilişki yaşamıram, artıq mənim ailəm yoxdur. Mənim ginekoloqdan işim bitdi, mənim nə işim var ginekoloqda? Təəssüf ki, bax, bu sırf müayinə olunmayan xanımlarda daha çox ginekoloji patologiyalara rast gəlinir. Çünki artıq gecikmiş mərhələdə daha doğrusu rast gəlinir. Çünki müayinəyə gəlmirlər. Vaxtaşırı müayinədə, həmişə ümumiyyətlə belə deyək də, profilaktika müalicədən daha asandır, müalicədən daha ucuzdur və daha rahatdır. Tamamilə müalicə razı. İsə daha çətin olabilir. Xərci də bir xeyli-xeyli qat-qat azdır xərci. Ona görə də gecikmədən əgər həkimi müraciət edərsə xanımlarımız daha az maliyyətlə, çünki insanlar bütün məsələlərdə həm də mali tərəfini düşünürlər, daha sadə bir müalicə ilə bu cür problemlərdən xilas olmaq mümkündür. Bəs deyək ki, kimdəsə uşaqlıq boynu eroziyası var və ya özünün xəbəri yoxdur, yaxud səhlənkarlıq edib həkimi müraciət etmir, nə ilə nəticələnə bilər, hansı ağırlaşmaları baş verə bilər günlər? Əgər orada sadə ektopik ektropiyondursa, heç bir papilloma virusu yox, papsimirdə bir dəyişiklik yoxdursa, əgər müayinə eləyib əmin oluruqsa, dəyişiklik yoxdursa, dediyim kimi, xanım o qızartı ilə uzun illər yaşaya bilər, heç bir problem yaratmaz. Yaxud ola bilər, heç baxarıq, orada heç bir qızartı yoxdur. Xanım papilloma virusa yoluxub, həkim adi güzgü ilə baxır, deyir, narahat olmayın, bir qızartınız yoxdur. Papsimirə baxılmır, papilloma virusa baxılmır, amma bu gizli halda orada papilloma virus varsa, 10 il sonra qadın xərçənglə gələ bilər. Yəni, qızartı yoxdursa belə, sən sağlamsan, səndə bir patologiya yoxdur, sözü deyə bilmərik.
necə qızartı olduğu halda deyə bilmirik ki, problem var yaxud yoxdur. Olmadığı halda da o sözü deyə bilmərik. Mütləq olaraq pap simir, papilloma virus, problem varsa kolposkopiya mütləq olaraq olmalı. Bəs bu virusun inkişaf etmə, yaranma, inkişaf etmə, bu özünü göstərmə müddəti nə qədərdir? Axı əlaməti yoxdur, bilmirik. Əlamət yalnız müayinədə aşkarlanır. Əgər qadın bizə gəlirsə, məndə ət suyu kimi bir axıntı var, durmur, cinsəl ilişkidən sonra doktor hərdən qanlı ifrazat olur. İnanın ki, o qadını müayinə eləyənə qədər ürəyim əsir ki, bəlkə də gecikib artıq. Yəni gecikmiş mərhələdə bu şikayətlər olur. Yəni bu nə qədər vaxtda inkişaf edir? Uşaqlıq boyunu xərçəngi yaranması üçün 7-10 ilə qədər vaxt lazımdır. Ola bilər qadın gedər ginekoloqa, sadəcə güzgü müayinə olunur, çıxar gedər evinə, heç digər dediyim analizlərə baxılmaz, o da gizli şəkildə orada inkişaf eləyər. Yəni bu hallara da rast gəlir. Həkimləri belə bəzən çaşdırır demək. Bəli, mütləq olaraq. Yəni gözlə görünən bir dəyişiklik olmadığına görə digər müayinələr şərtdir. Bu müayinələrdən keçmək lazımdır. Biz də bizim xanımlarımız yəni çevrəmizdəki olan xanımlardan da daha çox bilirik. Ginekoloqa getməyi düşünmədən gedirlər, misal üçün 2 ildən, 3 ildən bir ultrasəs müayinəsindən keçirlər və ultrasəs müayinəsindən keçirlər, heç bir problem yoxdursa, orada da nə müayinə olunur? Misal üçün uşaqlıq yumurtalıqları, uşaqlıq artımları müayinə olunur. Baxılar, kista var mı, yox mu? Baxan bir şey xanımlara izah edirik. Ultrasəs müayinənin gördüyünü biz görmürük. Bizim gördüyümüzü ultrasəs görmür. Ultrasəs müayinə uşaqlı boynundakı vəziyyət haqqında məlumat verə bilməz. Orada infeksiyanın olub-olmaması haqqında, orada ektopiya mı, ektropiya mı, displaziya mı, o bu haqqda məlumat verə bilməz. Biz daha adi baxışda deyə bilmərək yumurtalıqdakı vəziyyət nədir, endometriyadakı vəziyyət nədir. Yəni, hər ikisi müştərək şəkildə baxılmalıdır. İldə bir dəfə ultrasəs müayinə hər bir qadın üçün mütləqdir. Qadın cinsəl ilişki yaşasa da, yaşamasa da, menstruasiya olsa da, olmasa da vacibdir. Yox, əlbəttə ki, qadının menstrual funksiyasında şikayəti var, ağrısı var, yaxud hər hansı başqa bir onda bir yumurtalıqda, uşaqlıqda bir xəstəlik olduğundan məlumatlıdırsa, o zaman bir ili gözləməməlidir. Həkimi təyin etdiyi daha erkən müayinələrə cəlb olunmalıdır. Yəni, mən dediyim bu bir ildən bir müayinə, yaxud üç ildən bir papsimir, yaxud papsimir və papillomavirus 5 ildən bir, bunlar sağlam qadınlara aiddir. Yəni, müayinə eləyirik, problem aşkarlanmır, onlara aiddir. Heç bir şikayəti olmayan? Yox, analizdə problem olmayan. Ola bilər, orada analizdə problem var, qadının şikayəti yoxdur. Analizdə problem qarışıqdır. Bəzən xanımlara izah edirəm, axırda görəndə ki, onlar tam olaraq anlamır. Deyirəm, siz güvəndiyiniz həkimdən qalın və həkimə güvənin, həkim dediyi vaxtda müayinəyə gəlin, beyninizi yormayın, psixoloji rahat həyatınızı davam edin. Sadəcə deyilən vaxtda müayinəyə gəlin, başqa bir şey istəmirik sizdə. Yəni, deyilən vaxtda müayinəyə gəlsin, sizdə qorxulu bir şey olmayacaq, psixologiyanıza yükləməyin. Doğrudur. Gülnar xanım, bir də belə başa düşdüm ki, deməli, məsələn, mən bir xanım olaraq müayinədən keçirəm, məndə heç nə yoxdur, davamlı müayinədən keçirəm və həkim deyir ki, səndə heç nə yoxdur. Bəs yenə də bu infeksiyalara qarşı özümü qorumaq üçün həyat tərzimdə nələri etməliyəm? Həyat tərzində birinci siqaretdən imtina, əgər qadın siqaret çəkirsə, ikinci olaraq cinsi partner bir olmalıdır, sağlığını qoruyursa. Təsadüfi cinsi əlaqədən qorunmaq lazımdır. Tək papilloma virusdan söhbət getmir. Nələr keçər? Hal-hazırda necə infeksiyalar var? Spit var, sifilis var, hepatitlər var. Hansı ki, cinsəl yolla yoluxurlar. Yəni, bunlara görə, yəni insan öz sağlığı üçün, öz həyatı üçün qorunmalıdır. İnsan yediyi qidalara diqqət etməlidir, bədən çəkisinə diqqət etməlidir, hətta həyat tərzinə diqqət etməlidir. İdmana belə adi yanaşmamalıdır, idmanla məşğul olmalıdır. Bundan əlavə vaxt aşırı, yəni qadınlara həmişə deyirəm, ilin bir gününü özünüzə ayıra bilmirsinizmi? İldə bir dəfə check-up müayinə üçün həkiminiz kimdirsə ona müraciət edin. İldə bir dəfə müayinə olunun, bilin ki, başqa bir probleminiz varsa həmən qarşısı alınacaq. Yox, doktor, mən 3 ildir gəlmirəm, yox, 5 ildir çəkimdə olmamışam, doktor. Yəni, bu problemlərlə gələn xanımları müayinə edib sonra çatanacaq, doğrudan içimdə bir həyəcan olur ki, bir problem aşkarlanar. İstəmirsən qarşında sənə güvənib gələn insanda bir sağıla bilməyən ciddi bir problem aşkarlansın. Ona ümitsiz nəsə demək istəmirik. Bayaq, məsələn, qeyd elədiniz ki, immun sistemini gücləndirərək
kənarlaşdırmaq olur buyursa ən azından. Yəni demək ki biz immun sistemimizi güclü saxlasaq, digər orqanlarımızı məsələn daha yaxşı saxlasaq, onda yəni bu da yenə həyat tərzimizdir, sağlam qidalanmaqdır. Eyni zamanda bax dediyim kimi bizim üstünlüyümüz inteqrativ tibbin üstünlüyü nədir? Papilloma virusunun digər viruslar kimi akademik təbabətdə müalicəsi yoxdur. Yəni tək çarəmiz izləyirik, uşaqlı boyuna displaziya yaradıbsa onu aradan götürürük. Və cinsel ilişkidən öncə peyvənd önəririk. Amma inteqrativ tibdə isə papilloma virusu bədəndən kənarlaşdırmaq üçün müalicələr təklif edirik ki, orqanizmə kömək edək ki, virusu daha sürətli şəkildə bədəndən uzaqlaşdırsın, orada heç bir displaziya yaratmasın. Bu da drenaj orqanlarımızı aktivləşdirməklə bədəndə olan toksinləri, yüklənməni, asidozu daha sürətli bədəndən uzaqlaşdırmaqla daha sürətli kömək edə bilirik. Cədvəli hazırda ekranda görürük. Bioloji tababət klinikasında sizin izlədiyiniz yol. Yəqin ki, bu yolda siz digər həkimlərlə birlikdə çalışırsınız. Əlbəttə, orada xəstəliyi deyil, xəstəni müalicə edirlər. Əgər bir qadın uzun 2 ildə artıq onda papilloma virus ard-arda aşkar olunursa, demək ki, bunun orqanizmasında digər orqanlarında da ola bilər ki, bir zəiflik var ki, bu virusu bədəndən qova bilmir. Çünki dediyim kimi 95% halda tutaq 100 qadından 95-i bu virusu bədənindən kənarlaşdırır. 5-i kənarlaşdıra bilmir. Ona görə müştərək çalışmaq lazımdır ki, bu qadının digər orqanlarında vəziyyət necədir? Bu qadının ümumiyyətlə orqanizm sağlığı necədir ki, bu virusla mübarizə apara bilmir bədəni? Ona görə müalicə müştərək şəkildə aparılmalıdır. Maraqlıdır Günar xanım. Hazırda biz bioloji təbabət klinikasında istifadə olunan müalicə üsullarının cədvəlinə baxırıq. Ginekoloji xəstəliklərdə bu üsullardan başqa hansından istifadə edirsiniz? Orada mikrobioloji terapiya var. Mikrobioloji terapiya tək ginekoloqlar deyil, artıq bütün dünya qəbul edib ki, insanın bağırsağı sağlam olmalıdır onun sağlam olması üçün. Yəni, bağırsağı sağlam olmayan insan sağlam ola bilməz. Ona görə hətta allergiyaların belə artıq çarəsi olmayan allergiyaların belə müalicəsində bağırsaq müalicəsi ilə başlayıb dünya. Ona görə biz də mikrobioloji terapiyaya çox üstünlük veririk. İnsan bağırsağının sağlamlığına çox üstünlük veririk. Hətta insanın dişlərinin belə sağlamlığı çox önəmlidir. Çünki yediyimiz bütün qidalar oradan keçir. Əgər dişlərində sağlamlıq yoxdursa qadının, onun digər orqanlarında da orada olan infeksiya digər orqanlarında da rast gəlinə bilər. Ona görə bütün orqanizmin sağlamlığına önəm verilməlidir. Turşu qələvi balansının tənzimlənməsi bu dediyim kimi drenajdan. Bunu tənzimləyirik ki, orqanizm tarazlıqla qalsın, drenaj orqanları aktivləşsin və virusu bədəndən rahatlıqla kənarlaşdırsın. Ola bilərmi? Bir xanım sizə müraciət edib heç bir şikayəti yoxdur. Yəqin ki, belə xanımlar çox az olur. Həkimlər deyirlər ki, xəstə öz ayağımla gəlib heç bir şikayətim yoxdur. Sadəcə müayinəyə gəlmişəm deyəndə biz təəccüblənirik. Əgər elə bir pasiyentiniz olarsa, bir xanım pasiyent və bunun heç bir şikayəti yoxdur. Yenə bu üsullardan hansını məsləhət görərdiniz? Yenə də o xanımın yaşından asılıdır, bədən çəkisindən asılıdır, indiyə qədər keçirdiyi xəstəliklərdən asılıdır. Ola bilər ginekoloji şikayəti yoxdur. Amma ətrafla anamnez toplayıb ümumi həyat tərzinə diqqət olunmalıdır. Yəni, bir insana, hər insana eyni müalicə təyin oluna bilməz. Hər insana fərdi yanaşılmalıdır. Yəni, ondan biotənzimləyici terapiya, turşu qələvi balansının tənzimlənməsi, mikrobioloji terapiya adətən daha çox üstünlük verilən terapiyadır. Bir də orada osteopatiya var. Osteopatiya bizim çox dadımıza çatır. Hətta hamilələrdə belə çox dadımıza çatır. Maraqlıdır. Hətta mənə hamilələrim izləyirsə, indi özləri belə görə bilər. Osteopatiyada hər hansı bir əzələdə spazm getməyi onurğanın hərəkətində, onurğanın sıxılmasında, fəqərələrin yer dəyişməsində, yəni bir ağrı digər insanın yerişinə də təsir eləyir, baş ağrısına da təsir eləyir, digər orqanlara gedən sinirlərə təsir eləyir. Yəni, bir hamiləmiz gəlmişdi hamiləliyin 7 ayında, doktor gəzə bilmirəm, niyə bilmirəm, bir həftədə addım ata bilmirəm. İnanırsınız, onu çox çətinliklə osteopat otağına yönləndirdim. Oradan çıxanda sanki bu şikayətlərin heç biri yox imiş kimi. Bir əzələ spazmını əlləri ilə götürdülər. Və qadın çox rahat gülərək, yeriyərək evinə gəlir. Nəyə görə istəmirdi bəs? Biz yeni müalicədir Azərbaycanda. Heç eşitməmişəm doktor, neyəcək o mənə orada? Biraz da hamilələr qorxur hər hansı bir müdaxilədən. Yəni, düşünürəm ki, yenə bu artıq
bioloji tababət klinikası yavaş-yavaş bütün bu hekayelerle bu sağalan insanların dedikleri, eşitliklerimiz burada mariflendikçe ben düşünüyorum ki yavaş-yavaş bu aradan kalkacak. Herkes bioloji tababət klinikasının neler ettiğini bioloji tababəti daha çok insanlar tanıyacak. Bir de bütün kadınların, bütün demek kadınların ekseriyyatı, xüsusən şəhərdə yaşayan xanımların hamısının hayatından bir ginekolog keçir gedir. Bu ginekolog ancaq hamiləlik dövründə olur. Yani ayrı vaxt ginekolog yada düşmür, ama bir kadın hamilə olduğunu öyrənirsə bilir ki ona ginekolog lazımdır. Yani o xanım ona olabilsin ki nevroloq olmasın, o xanımın fizioterapevti olmasın, ama hamilə bir xanımın mütləq bir ginekologu var. Ama maraqlı burasıdır ki, uşaq dünyaya gələndən sonra ginekologla sağollaşırlar. Yani ginekolog ona sadece uşağı dünyaya gətirmək üçün lazım olur. Uşaq dünyaya gətirirsə, xanım hesab bilir ki, mənə daha ginekolog lazım deyil. Müayinələrə də getmirlər. Bax, bu cür məsuliyyətsizlik sonda adətə nə ilə nəticələnir? Yəni, öz praktikanıza göre. Praktikadan deyim sizə, keçən il 2 dənə menopauza yaşında xanımda endometriya xərçəngi aşkarlandı. Artıq 10 ildən artıqdır menstruasiya yoxdur və ailəsi olmadığına görə doktoru nə bilim 15-20 ildə heç mən ginekoloqa getmirəm demişdi ikisi də. Birində artıq uşaqlığın içinin xərçəngi invaziya vermişdir uşaqlıq əzələsinə qədər. O şikayet neydi doktor? 10 ildən çoxdur menstruasiya yoxdur, amma hərdən mən də qəhvəyə axıntı gəlir, damcı şəkilli qan gəlir. Buna görə gəlmişdi kimi. Yəni olmasa inanın ki gəlməyəcəkdi. Təddüzdür, ikisini də onkoloqa yönləndirdik. Digərində isə endometriya xərçəngi yeni başlayırdı. O da eyni şikayətlə gəlmişdi. Hər ikisi onkoloqa yönləndirildi. Birin düzdür, digər müalicələrə də ehtiyacı oldu. Digəri isə əməliyyatla yekunlaşdı, yaxşıdır hər şey. Yəni gecikmiş nəyəsə gəlib çıxa bilər. Vaxtında nə həkim də kömək eləyə bilmir. Amma o xanımlar vaxtında gəlsəydi. Xərçəngdən öncə biz endometriyada hiperplaziya görürük, qalınlaşma görürük. Menstruasiya olmaya, uşaqlığın içində qalınlaşma aşkarlasaydıq, biz xərçəngi gəlməmiş, o mərhələdə onu müalicə eləyərdik, normal, rahat həyatına davam eləyərdi. Gəlməyib, menstruasiya olmuram deyib gəlməyib, gələndə artıq çox gec idi, artıq xərçəng mərhələsi idi. Yəni, niyə deyirəm, bunu vaxtında gəlsəydi? Hər şey daha rahat ikinlaşar. Qadınlar arasında yayılmış, sıx yayılmış bir fikir var. Bilmirəm, tibbi əsası var mı, yox mu? Hər halda ona siz aydınlıq gətirəsiniz. Hesab edirlər ki, ginekoloji sağlamlıq üçün cinsi əlaqə şərtdir. Həqiqətən mi cinsi əlaqə ginekoloji sağlamlıq üçün şərtdir? Hətta kimsə, əgər ailəsi dağılıbdırsa, belə deyək də, artıq ailə qurmayıbsa, bəli, ona tövsiyə edirlər ki, sağlam qalmağın üçün ən azı mütləq ailən olsun, mütləq ərə get. Yəni, bunun bir tibbi əsası var mı, yox mu? Psixoloji olaraq, reproduktiv yaşda qadınlar xüsusən də psixoloji olaraq cinsəl ilişkiyə bir ehtiyac duyulur. Bunun üçün hər qadın istədiyi kimi həyatını kənardan müdaxilə olmadan ailə qurmaq istəyirmi, istəmirmi, o şəkildə yaşamalıdır. Amma başqa bir şey efirlə. Yəni, cinsi əlaqənin qadın sağlamlığına heç bir təsiri yoxdur. Bunu belə deyə bilərik. Psixoloji rahatlığı üçün, sinirlərinin rahatlığı üçün. Amma tibbi baxımından heç bir təsiri yoxdur, deyilmi? Tibbi baxımından yox. Yoxdur. Yox. Son sualında söhbətimizi yekunlaşdıraq. Bir də belə bir fikir var ki, doğmaq qadını sağlam edir. Hətta bir qadın xəstədirsə, yenə məsləhət görürlər ki, üçüncü, dördüncü uşağı doğ, onunla da bütün xəstəliklər keçib gedəcək. Yəqin siz də rastlaşmış olarsınız bu fikirlərlə. Əlbəttə, çox rastlaşmışıq. Biz siz xəstəliyinin səbəbini bilmədən onu deyirlər. Məsələn, elə xəstəliyi var ki, orada doğmaq ümumiyyətlə olmaz. Eləsi var ki, məsələn, adenomyoz olur. Onda deyirik, vaxtında bir uşaq dünyaya gətir, 9 ay menstruasiya olmayacaqsan, 9 ay hormon ifrazı olunmayacaq, adenomyoz biraz geri sovrulacaq. Amma adenomyozun digər müalicə metodu da var, axı bunu sırf geri sovrulacaq biraz deyib uşaq dünyaya gətir demək olmaz. Yəni Mirena spiral da tövsiyə eləmək olar ki, 5 il qalsın adenomyoz müalicə olunsun. Yəni, biraz bunlar mifologiya hesab olun. Bəzən belə olur, bir qız əgər ailə qurmursa, baş ağrıyırsa, ərə get düzələcək. Üzündə səpkilər var, ərə get düzələcək. Bəli, hətta bir iş yoldaşım var idi, nevroloji bir problem vardı, tez-tez ürək getmələr olurdu, ona da məsləhət görürlər, ərə get düzələcək. Yəni, o deyirdi ki, bu xəstəliklərin bir müalicəsi yoxdur mu? Bir psixologa, bir nevroloqa ilk müraciət edib, bir səbəbin bilmək lazımdır. Yəni, bilirsiniz, ərə gedəndən sonra o qədər problem çox olur ki, artıq bunları düşünmək
Dar damı deyin. Düşündüm. Başka baş ağrılar olur, o baş ağrısına ehtiyac olur. Hər halda belə mifler çoxdur. Və elə Səhiyyət televiziyasında sağlam səhhətində əsas funksiyalarından biri maarifləndirməkdir, tibbi maarifləndirməkdir. İnsanlarımızda müxtəlif sahələrə aid bir çox tibbi mifler var. Tibbi cəhalətlər var. Biz elə sizin kimi hörmətli həkimlərimizin sayəsində bu cür mifləri parça-parça edirik və insanları həqiqətən aydınlığa çıxarmağa çalışırıq. Mən öz növbəmdə qeyd eləmək istəyirəm ki, həkimimiz həftədə bir dəfə 3-cü günlər Göyçay Bioloji Təbabət Klinikasında olur. Yalnız bu həftə deyəsən 6-cı gün orada olacaqsınız. Bu həftə 6-cı gün, amma qalan həftələrdə həftənin 3-cü günləri Göyçay Bioloji Təbabət Klinikasında və ətraf bölgələrdə yaşayırsınızsa, yaxınlaşa bilərsiniz narahatlıqlarınızla bağlı.